Hörmətli klub üzvləri, xanımlar və cənablar, icazə verin sizi növbəti online SEO forumda salamlayım. Xüsusi karantin rejimi davam edir. Asanlaşmış rejime keçsək də, bir sıra şirkətlər hələ də öz fəaliyyətini bərpa edə bilməyib. Koronavirus pandemiyası dövrünü yaşamamıza baxmayaraq, biz 75% fəaliyyətimizi online rejime keçirmişik və bugünkü Online SEO forumu da biz evdə qal şuarına tabi olaraq evdən sizə təqdim edirik. Bugünkü qonağımız Antalya şirkətinin həm təsisçisi Samir Axundovdur. Samir müəllim, xoş gəlmisiniz. Xoş gününüz olsun, xoş gördük. Salamlayıram bütün tamaşaçıları, dinləyicilərimizi və bugünlərdə də hamıya səbir diləyirəm. Təşəkkür edirəm Samir müəllim. Samir müəllim, sual-cavab hissəsinə keçməkdən əvvəl mən sizdən xahiş edərdim Antares şirkəti barədə bizə qısa məlumat verərdiniz. Böyük məmnuniyyətlə. Şirkətimiz 2004-cü ildə fəaliyyətinə başlayıb. O zamandan bəri biz belə deyək, B2B sahəsində korporativ müştərilərin dəftərxana, məişət, qida və təmizlik məhsullarının təminatı ilə məşğuluq. Böyük müştərilərlə işləyirik hal-hazırda və portfelimizdə 400-ə yaxın şirkət var. Telekom, bank sahəsi, neft sahəsində, tikintidə məşğul olan böyük nəhəng şirkətlərlə hal-hazırda işləyirik. Və B2B-dən başqa da bizim pərakəndə dükanlar şəbəkəmiz var. Məktəbli, ofis və yaradıcılıqla məşğul olan insanlar üçün onların tələbatına uyğun xidmət göstəririk. Təşəkkür edirəm. Samir müəllim, sir deyir ki, bu koronavirus pandemiyası nəticəsində əksər şirkətlər zərər çəkib, problemlərlə rastlaşıb. Mən xahiş edərdim, siz bizlə bölüşərdiniz. Hansı problemlərlə sizin şirkət rastlaşıb və bunların həllini nədə görürsünüz? Əlbəttə ki, belə deyək, biz hamımız bir gəmidəyik və ətrafda olan şirkətlərə də təsir edən problemlərlə biz də qarşılaşmışıq. Bizim üçün ən böyük, belə deyək, çətin misallardan biri odur ki, xidmət elədiyimiz sahədə şirkətlərin fəaliyyəti dondurulub hal-hazırda və biz də bunun müqabilində öz fəaliyyətimizi demək olar ki, dondurmuşuq. Xidmət göstəririk müştərilərimizə, amma buna qədər ümumi həcmə, işin həcminə baxanda biz görürük ki, təqribən 70% şirkətlər hələ də tamamilə öz fəaliyyətini bərpa etməyiblər. Bu sahədən əziyyət çəkirik. Ona görə ki, bizim də öz öhdəliklərimiz var. Həm belə deyək, əməkdaşlarımızın qarşısında və bu problemlərlə də şirkət belə deyək də öz əməkdaşları ilə üz-üzə qalıb və bunun həllini heç kim universal bir düsturla həll edə bilmir. Hamımız öz gücümüzü gələcəkdə olan perspektivi nəzərə alaraq minimum itkilərlə çalışırıq, problemlərimizi həll edirik. Bildiyiniz kimi, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin təşəbbüsünə əsasən bir sıra komissiyalar yaradıldı. Onlardan biri iqtisadi komissiyadır ki, koronavirus pandemiyası nəticəsində zərər çəkən şirkətlərə dəstək oldu və ümumiyyətlə, bir neçə iqtisadi proqramlar həyata keçiriləcək ki, bu koronavirus pandemiyası nəticəsində zərər çəkənlərin, problemlə rastlaşan şirkətlərə dəstək olsun hökumət. Sizin hökumətdən və sizin şirkətin, daha doğrusu, hökumətdən gözləntiləriniz nə idi və hansı proqramları, hansı addımları siz hökumətdən hal-hazırda gözləyirsiniz? Onunla bölüşməyinizi xahiş edərdim. İlkin olaraq onu qeyd eləmək istəyirəm ki, aldığımız məlumata əsasən əməkdaşlarımızın siyasını biz təqdim etdik və onların əmək haqlarının 60%-ni şirkətimizə belə deyək, kompensasiya olaraq ödənildi. Bu bizim üçün böyük bir dəstək oldu. Sözün açığı hər zaman vərdiş eləmişik ki,
şirketler devlete vergi ödüyor ve böyle bir addım bizim için hem gözlenilmez oldu hem de bir destek oldu. Biz şirketler olarak ve ümumiyyətlə bir vatandaş olarak hiss edirik ki artık tek değilik. Buna göre de biz hem minnettarız hem de bu islahatların real olduğunu da hiss edirik. Bu bizim için, iş adamları için, geleceğe de her hansı bir işleri kurmak için bir müsbət bir cahit, müsbət bir tərəf. Nə gözləyirdik, nə əldə elədik. Bilirsiniz, hal-hazırda biz iş adamları, fərdi olarak her hansı bir vətəndaş sabah nə olacaq sualına cevap verə bilmirik. Və gözlədiyimiz nədir? Gözlədiyimiz odur ki, nəsə fəaliyyətə başlayırsa, tamamilə başlamalıdır. Fəaliyyətə başlamırsa, ümumiyyətlə başlamamalıdır. Yəni, belə misal deyim sizə, dükanlar fəaliyyəti bərpa olunub. Ticaret mərkəzlərində olan yox, adi dükanlar, yəni hər hansı bir küçədə, bizim də bir pərakəndə dükanlarımız var. Amma baxın, faktiki olarak küçələrdə vətəndaşlar gəzmir, məhdudiyyət var. Buna baxmayaraq, işin rəsmi tərəfi ondan ibarətdir ki, fəaliyyətə başlamışsınız, yəni icarə haqları bizdən tələb olunacaq. Amma dükanların birbaşa, belə deyək, iş fəaliyyəti bərpa olunmuyub. Yəni siz bugün dünənə qədər olan aktivliyi müşahidə etmirsiniz və belə olan təqdirdə dükanı icarəyə götürən iş adamıyla dükanı icarəyə verən sahibkarla arasında bir müəyyən bir konfliktlər yaşanır. Yəni bir tərəf deyə bilər ki, artıq siz işə başlamışsınız və xahiş edirik bundan öncə olan danışdığımız yəni sazişə əsasən ödənişi edərsiniz. Sahibkar isə görür ki, faktiki olarak bəli, dükan açılıb, amma həmin aktivliyi yoxdur. Yəni belə bir problemlər var. Amma ticaret mərkəzlərində fəaliyyət başlamayıb və biz də bilirik bir tərəfdən, əməkdaşlar da başa düşür ki, fəaliyyətə başlamamışıqsa, deməli, icarə haqqı da ödəniş olmayacaq deyə. Burada bizim üçün hər şey şəffaf və aydındır. Yəni hər hansı bir aktivlik başlayırsa, bunun bütün tərəflərini nəzərə almaq lazımdır. Əks təqdirdə iş adamları konflikt münaqişə problemlərindən üzləşir və biz onun həllini hər zaman manual olaraq həll edirik. Yəni, dünənə qədər müəyyən işləri biz sistemə salabilmişiksə, bugün bütün fəaliyyətimiz, belə deyək, manual idarə etməyə bağlıdır və bu da çox, kifayət qədər çox resurs aparır, belə deyək. Sir deyir ki, bu koronavirus pandemiyası dünyanı dəyişir, siz dəyişirsiniz, mən dəyişirəm. Bizim şirkətdə idarə etmə üsulları dəyişir, strategiyamız dəyişir. Və əvvəldə qeyd etdiyim kimi biz artıq fəaliyyətimizin 75%-ni onlayn rejimə keçirmişik. Halbuki bundan əvvəl cəmi 5% fəaliyyətimiz onlayn rejimdə idi. Sizcə sizin şirkətin strategiyası necə dəyişəcək post pandemiya periodunda? Fərman bəy, mən sizə belə deyim. Hər iş adamın ümumiyyətlə yaxın gələcəyi, yaxın perspektivi görmək bir qabiliyyəti olmalıdır. Biz də 2019-cu ilin strategiyasına uyğun olaraq şirkətimizi 2020 tam digital formaya salınması və bu işlərdə aktiv, belə deyək, biz tam hazır formaya gəlməliydik 2020-ci ildə və artıq 2019-cu ilin sonunda işlərə başlamışdıq. Təsadüfü oldu, amma biz gördük ki, şirkətimiz bu problemin öhdəsindən çox uğurla, belə deyək, keçdi. Misal üçün, bundan öncə bizim ERP sistemimiz yalnız ofisin içindən işləmə imkanı verirdisə, biz artıq 2019-cu ilin sonunda ofis əməkdaşlarımızın evdən işləmə prinsiplərini, belə deyək, artıq başlamışdıq və pandemiya dövrdə bizim bütün əməkdaşlarımız ofisdən öz işini tam 100% funksionallığı itirmədən davam etdirdi və 15-20% müştərilərə
lazımi anda, yani siparişler kabul olundu, siparişler yazıldı, məhsullar çatdırıldı. Aydın məsələdir ki, offline rejimdə bundan öncə olduğu kimi də indi də ambar və çatdırma şöbəsi işləməlidir. Yəni məhsulları fiziki olaraq çatdırmaq lazım olacaq. Amma bizim ofisin əməkdaşları, satış, maliyyə, satın alma şöbələri ofisdən yox, artıq evlərindən işləyirdi və bu 16 il fəaliyyətimizin dövründə ilk dəfədir ki, biz şirkət olaraq ofisdən yox, evdən işləmək məcburiyyətində qalmışıq və bu təcrübəmiz yox idi deyənə kimi. Amma göründü, biz hazır idik. Və təsadüfən oldu mu, yoxsa necə, biz 19-cu ildə artıq bunları planlaşdırmışdıq və bundan öncə də şirkətimiz mövcud olan B2B və B2C sahələrində əlavə olaraq toptan və dağıtımımız var. Ekskluziv brendlərlə biz şəbəkələrlə işləyirik, böyük supermarketlərlə işləyirik. Bizim dəftərxana ləvazimatları orada da təqdim olunur. Və biz indi onlayn platformamızda başlamışdıq 2019-cu ilin sonunda. Amma bu işin özü uzun bir zaman, böyük bir zaman tələb edir. Çeşidimiz kifayət qədər geniş olduğu üçün biz onlayn platformamızı keçən ilin sonunda başladıq və inşallah görün, biz bugün bu barədə danışırıq, mayın 11-i bizim Antares AS saytının açılışıdır. Xeyirli uğurlu olsun. Mən soruşmaq istəyirdim, siz indi hal-hazırda evdəsiniz yoxsa ofisdən? Hal-hazırda ofisdəyim. Ofisdəsiniz. Amma bildiyiniz kimi, əksər insanlar evdə qal şuarına tabi olaraq evdə 24 saat, əsasən o yaşlı nəsildir, gənc nəsildir və o şəxslərdir ki, hələ onların işləri bərpa olunmuyub. Və mən xahiş edərdim, siz hansısa bir reseptlə bölüşərdiniz ki, bu insanlar 24 saat, həftənin 7 günü evdədirlər, həm səmərəli keçirsinlər vaxtını, həm maraqlı. Buyurun. Belə deyim, bu pandemiya dövründə mən də məcbur olub, müəyyən bir zaman evdə qalmalı oldum və gördüm ki, biz ailə olaraq nə ilə məşğul ola bilərik evin içində. Çox maraqlı bir dövrdə yaşayırıq. Biz bundan öncə hər zaman iş, planlar, görüşlər, sürətli bir çayın axarı ilə çalışırdıq. Hər bir şeyi də çatdıraq və dünənki lozunqlar var idi. Sən yerində durmuşsansa, qalmışsansa, deməli artıq geridəsən, hər zaman irəliyə getməlisən. Amma bizdə bir imkan yarandı, bir fürsətdir, bir sükut yarandı. Biz elə bil o zamanın axarını dayandırmış olduq və adi misallar, misal üçün evdə dünənə qədər sabah edərəm, sabah edərəm müəyyən bir işlər var idi. Onlarla ailəvi olaraq məşğul olmağa başladıq. Uşaqlarda bundan öncə hər zaman kompüter qarşısında oturub video oyunlardı və bu tipli işlərlə məşğul olurdularsa, məcbur etdim eynələrim olduğu üçün uşaqlarıma deyirdim ki, indi gözüm biraz zəif görür, gəlin siz də oxuyun, mən də bir qulaq asım. Kitab oxumaq vərdişləri yarandı. Əlavə olaraq onu demək istəyirəm ki, hər bir işin, mənim elə bir xəsiyyətim var ki, hər bir işdə müsbət bir məqam tapmaq istəyi var və insanlarımız idmanla, yaradıcılıqla, oxumaqla, indi onlayn resursların sayıları kifayət qədər çoxdur. Yəni, bugün sən hər hansı bir kitabı alıb, kitablar evdə doludur, amma biz vaxt çatdırıb o kitabları oxuya bilmirdik, misal üçün. O kitablar da bizə bugünə lazımdır ki, biz gələcəyə görə bilək. Amma nədənsə biz o gələcəyə kitablarsız gedirdik, əlimizdədir, amma bunu istifadə etmirdik. Yəni, kitab oxumaqla vaxt keçirmək doğrudan da şəxsən mənim üçün çox böyük xoşbəxtçilikdir. Aydın məsələdir ki, biz insanlar sosial yönümlüyü və hər zaman kimdənsə canlı bir-birimizi görsək daha xoşdur. Amma bugün biz görürük ki, dünənə qədər vərdiş elədiyimiz və bizə adi gələn bir şeylər bugün nə dərəcədə bizə xoşdur. Bu bir refreshdir və bu bir tamamilə həm işlətdiyimiz kompüteri əgər biz bugün fragmentasiya edib yenidən perizagruska ediriksə, insanlara da bu mütləq olaraq lazım idi və dəyərlər də dəyişib.
Çok insan, misal için bildiğime kadar en azı Facebook grupta kişiler grubu açıldı ve göründü ki bizim kişiler hem ev işinde de kifayet kadar aktivdiler. Mətbəxtdə her hansı bir dünene kadar istediğiniz bir maraqlı yemeklere vaxt ayıra bilmirdinizsə, bugün biz de artık o yemekleri pişirmeye de bacarırıq. Göründü ki bacarırıq. Belə, insanlara insanlara tövsiyə etdiyim belədir ki, özüm idmana başlamışam və pandemiya dövrdə bir 3 kilo, artıq çəkim bir çox deyil idi, amma əlavə bir 3 kilo da attım. İdmanla məşğulam gündəlik. Gördüm ki, əlavə idman zalına getməyə də ehtiyac yoxdur. Hər şey var, şükür Allaha. Ən azı sadə bir gimnastika üsullarını istifadə edərək çəkimi də azaltdım və uşaqlarla birgə biz hər səhər idman edirik. Belə. Teşekkür ederim ve sonunda sizden xahiş ederdim Caspian European Club'ın üzvlerine ve başka sahipkarlara hansılar ki bu videoyu seyredecekler onlara müraciət ederdiniz. Müraciətim ondan ibarətdir ki hal-hazırda bizim şirkət üzləşdiyi bir problem tək biz deyilik. Hamımız eyni qayıqdayıq, hamımız eyni gəmidəyik. Bu barədə artıq danışmışam. Düşünürəm ki iş adamların birinci öhdəlikləri, o həmən öhdəliklərin yerinə yetirilməsi üçün maksimum güc, maksimum enerji sərf eləməkdir. Yəni, dünənə qədər vərdiş elədiyimiz sistemləri qurmuşduqsa və bu sistemlər aşağı yuxarı özləri artıq idarə olma prosesi tarixi olduğu üçün gedirdisə, bu işin axarı öz-özünə gedirdisə, bugün biz işin içinə bir daha diqqətlə, mono olaraq girib, hər bir nöqsanı, hər bir nüansı biz incələməliyik. Bugün ən böyük bizim şuarımız ətrafımızda olan insanlara bir dayaq olmaqdır. Həm bizim fiziki, həm bizim mənəvi, belə deyək, formamız elə olmalıdır ki, ətrafda olan insanlar nikbin olsunlar, gələcəyə qorxuyla yox, ümidlə baxsınlar və mən özüm də krizis zamanında, belə deyək, 90-cı illərdə görmüşəm, 2008-2009-cu illərin krizislərində gördük artıq iş adamı olaraq, 14-cü, 15-ci, 16-cı illərdə də olan problemlərlə üzləşdik. Bu yeni pandemiya ilə bağlı yeni krizisi də inşallah hamımız birgə sloganı ilə bu problemlərdən keçəcəyik. Bəli, çətin olacaq. Hamı bunu bilir ki, çətin olacaq. Amma ümid edirik ki, biz hər birimiz bizə uyğun olan öhdəlikləri yerinə yetirsək, kiçik itkilərlə böyük gələcəyə, yəni işıqlı gələcəyə keçə biləcəyik. Mən də sizə təşəkkür edirəm. Yaranmış bu fürsətdən Caspian Club üzvlərinə və Caspian Club rəhbərliyinə bu səmimi və hər zaman bizim formatımız tək işgüzar deyil. Biz artıq bir böyük bir ailəyə çevrilmişik və bizim problemlərimiz, bizim müsbət hər hansı bir uğurumuzla bölüşəndə bu sinerjini hiss eləyirəm. Telman bəy sizə, Rasim bəyə əlavə olaraq öz təşəkkürümü bildirmək istəyirəm. Düşünürəm ki, biz Caspian Club üzvləri hər zaman bir yerdə olmalıyıq. Bu yeni formata da vərdiş etməsək, amma çox gözəl təşəbbüsdür. Bunu davam eləyək. İnşallah gələcəkdə də offline rejiminə keçəndən sonra arada bir belə bir online rejiminə də keçək ki, vərdişləri unutmayaq. Və hər zaman belə sizi nikbin görmək istəyirəm. İnşallah bu problemləri keçəndən sonra xoş günlərimizdə də bir yerdə olaq. Bir daha təşəkkür edirəm. Və bütün online SEO forumların sonunda mən əllərimi spirtləyirəm və hamını çağırıram bu gigiyenik qaydalara riayət etsinlər. Və sizlərə müraciət edərkən mən bir daha sizi çağırıram ki, evdə qalarsınız, pozitiv olarsınız, yeni dillər öyrənin, yeni kitablar oxuyun, bir-birinizlə ünsiyyətdə olun. Və heç vaxt unutmayın ki, biz birlikdə güclüyük. Növbəti online SEO forumlarda görüşmək ümidi ilə sizinlə sağollaşıram.
Sağ olun, gelen görüşlere dek.